Koronavirus pandemiyası dövründə immunitetinizi gücləndirəcək ən yaxşı vasitə baldır. Uzun illərdə arıçılıqla məşğul olan arıçı Şahin, 1001 dərdin dərman olan balı evinizə gətirir. Vaxt itirməyə belə dəyməz. 3 kilogram bal alana 1 kilogram hədiyyə. Ermənilər içib Azərbaycan postlarına hücum edir. Le Monde. Videoya keçmədən əvvəl kanalımıza abunə olun. Videonu maksimum şəkildə bəyənin ki, dostlar, son günlər erməni dığalarının kanalımız olan şikayət cəhdlərinin qarşısını birlikdə ala bilək. Qısa bir müddət ərzində Fransanın Le Monde nəşri müharibədən sonra Qarabağ haqqında ilk məqalə ilə çıxış edib. Qəzetin əməkdaşı Paul Tavignon 30 dekabr nömrəsində Şuşadan yazıb. O, Şuşaya Azərbaycan hərbçilərinin müşayiəti ilə gedib. Kiçik ixtisarla həmin məlumatı təqdim edirəm. Bu axmaqlar nə eləyir? Sükan arxasında oturan Azərbaycan əskəri əsəbləşir. Qarşısında Rus sülməranlarının bir zirehli maşını bazadan çıxıb dönməyə çalışır. Şuşa administrasiyasının rəhbəri komandir Ərşad və bölgənin hərbi başçısı polkovnik Məmmədov gənc Rus əskərinin bacarıqsızlığı üzündən 10 dəqiqədir ki dayanmağa məcbur olub. Onlarla mülki erməni maşını onların lap burnunun dibindən sakit keçib gedir. Bəzən endirilən pəncərələrdən görünür, erməni dilində xoşagəlməz sözlər söylüyürlər. Azərbaycan hərbçiləri onlara əhəmiyyət vermir. Komandir Ərşad maskalı bir rus əskəri ilə danışmaq üçün çıxır. Nəticə əldə edə bilmədikdən sonra yorğun şəkildə maşına qayıdır. Polkovnik Məmmədov, ruslar bizim üçün həyatı çətinləşdirir, deyir. Şuşanı təmin eləmək üçün onlardan asılıyıq, ancaq bu müvəqqətidir, yeni yol çəkilir. Şuşa dəniz səviyyəsindən 1500 metr yüksəklikdə olan təbii bir qaladır. Bu simvolik yer Azərbaycanın Dağlıq Qarabağ əməliyyatında minimum hədəfi idi. Buna görə də hələlik Şuşanı təmin etmək üçün Azərbaycan nəqliyyatı Rusiya bayrağı altındakı avtomobilin müşayiəti ilə erməni kəndlərindən keçən 42 kilometrlik bir yol getməli olur. Üstəlik bir cədvəldə razılığa gəlməyi lazım hesab etməyəndə ruslar bir neçə gün ümumiyyətlə görünmürlər. Axşam saatlarında qarşı durma riski artır, çünki ermənilər içirlər və agresiv olurlar, deyə polkovnik əlavə edir. Ermənilərlə insidentlər ara vermir. Bir həftə əvvəl nəzarət məntəqələrimizdən birinə əl bombası ilə girməyə cəhd edən bir ermənini güllələdik. Onun sözlərinə görə müharibə bitməyib. Erməni hərbçiləri getməyiblər, zirehli maşınları gizlədirlər və kamuflyajlı silahlar düzəldirlər. O, atəşkəs razılaşmasının 4-cü bəndinə istinad edir. Rusiya Federasiyasının sülhməramlı kontingenti Ermənistan silahlı qüvvələrinin çıxarılması ilə paralel olaraq yerləşdirilir. Ancaq ruslar heç bir şey olmamış kimi davranırlar. Ermənilər gedənə qədər qışın ortasında dağlarda çadırlarda yataraq sağlamlıqlarına xələl gələn gənc əskərlərimizi təxris etməyəcəyi, deyə polkovnik davam edir. Döyüşmək istədiyini gizlətmir, daha irəli getməyə hazırıq. İndi tanklarımız da var, yalnız piyadalar deyil. Necə olmasından asılı olmayaraq, qış Şuşada yerləşən minlərlə Azərbaycan əskəri üçün sərt olacağını vəd edir. Noyabrın ilk həftəsində şəhəri ələ keçirən xüsusi təyinatlı qüvvələrin komandiri İdris Məhərrəmov deyir, Mən 5 aydır ailəmi görmürəm, yanındakılar da. Şuşa alınandan sonra ermənilər 2 dəfə əks hücuma keçməyə çalışdılar. Dağıntıları, dəyənzələri özünüz görə bilərsiniz, komandir Ərşad deyir. Gövhər Ağa məsidi bombalardan zərər görməyib, lakin görünüşü komandir Ərşadı qıcıqlandırır. Ermənilər məsidin bizimlə bağlılığı olmasın deyə İranlıları bərpa üçün dəvət ediblər. Bununla əlavə, sistemli şəkildə Şuşadakı bütün Azərbaycan binalarını söküblər. O divarları çöhməyə başlamış başqa bir böyük məsidi göstərir. Saray, köhnə evlər 30 ildir buralardan Azərbaycan irsi tərk edilmişdi. 19-cu əsrdə Şuşa yalnız Tiflisin rəqabət edə biləcəyi Qafqazın mədəniyyət paytaxtı idi. Şuşa Azərbaycan mədəniyyətinin ilk növbədə musiqi və poeziyanın beşiyidir. Şəhərin kökləri barədə mübahisə edirlər, lakin burada bir neçə əsrdir ki, qarışıq bir Azərbaycan erməni əhalisi yaşayıb. Dinç yanaşı yaşamaq 1905-ci ildə sona çatdı və bu günə də davam edir.